Bakıda D8 İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin media sahəsinə məsul qurumlarının və aparıcı media subyektlərinin rəhbərlərinin, digər yüksək vəzifəli nümayəndələrinin və sahə üzrə tanınmış ekspertlərin iştirakı ilə dialoqun, əməkdaşlığın və regional həmrəyliyin təşviq edilməsi mövzusunda D8 media forumu keçirilir. Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev əvvəlcə Prezident İlham Əliyevin forum iştirakçılarına müraciətini səsləndirib. Qeyd edək ki, forum çərçivəsində məsuliyyətli jurnalistika və rəqəmsal innovasiya, strateji kommunikasiya və böhranın idarə olunması mövzularında 2 panel sessiyanın, həmçinin rəqəmsallaşan dünyada media etikası, texnologiyalar, trendlər və narrativlər mövzusunda workshopun təşkili planlaşdırılır. Forumda 8 ölkədən və təşkilatın katibliyindən 71 xarici nümayəndə olmaqla ümumilikdə 150-yə yaxın qonaq iştirak edir.